Biz müharibə istəmirik. Heç vaxt istəməmişik. Amma biz istəyirik ki, bizim maraqlarımız təmin olunsun. Biz istəyirik ki, müharibə nəticəsində yaradılmış reallıqlar hamı tərəfindən qəbul edilsin. Və artıq deyə bilərəm ki, dünyanın aparıcı qüvvələri post-müharibə reallıqlarını qəbul edir. Və bu reallıqlar əsasında öz fəaliyyətini qururlar. Ermənistan da bu reallığı qəbul etməlidir. Müharibədən cəmi bir il yarım keçibdir. Bu müharibəni unutmasınlar. Nə onlar, nə də ki, sonraki nəsillər. Və bilsinlər ki, Azərbaycan güclü dövlətdir. Azərbaycanın güclü ordusu var. Azərbaycan əskəri, zabiti dövlətimizi qorumaq üçün canını fəda etməyə hazırdır. Necə ki, 2-ci Qarabağ müharibəsində canlarını fəda etdilər.